Salam, bu gün mən sizə İngilis dili 6-cı sinif, bölmə 7, dərs 3 üçün izahını verəcəm. Gəlin əvvəlcə sözlərimizlə dərsimizlə tanış olaq. E, unit 7, Let's be well, bölmə 7, sağlamlıq və dövlətdir mövzusundayıq. Lesson 3, Eat well, stay healthy. Dərs 3, yaxşı qidalan, sağlam qal. And you are going to learn about healthy eating. Siz bu dərsdə sağlam qidalanma haqqında öyrənəcəksiniz. You are going to use new words in speech. Siz bu dərsdə yeni nitq üçün yeni sözlərin istifadə edilməsi, istifadə edilməsi haqqında öyrənəcəksiniz. You are going to write some advice for keeping diet. E, sağlam Pəhriz saxlamaq üçün bir qədər məsləhət yazmağı öyrənəcəksiniz. How should we keep our health? Biz sağlamlığımızı necə qorumalıyıq? E, bu sual ətrafında düşünəcəyik. Əvvəlcə söz qutumuza yeni sözlərə nəzər salaq. To taste - dad vermək, to smell - iyləmək, to try - çalışmaq, frozen - donmuş, bitter - acı, hygiene - gigiyena, portion - porsiya, salty - duzlu, spicy ədəbiyyatlı sour tur crisps çipsi reduce azaltmaq how can we develop our healthy eating biz sağlam qidalar yeməyimizi necə inkişaf etdirə bilərik what healthy food should we eat most biz ən çox hansı sağlam qidaları yeməliyik işləmə 1 match and describe food seçin və müzakirə edin qida təsvir edən qidaları belə ki 1 2 3 4 sə cümlələr veriblər, A, B, C, D variantlarında isə şəkillər veriblər. Bu şəkillə uyğun olaraq e, birini seçməliyik. 1-ci Make you fat and is bad for your body. Səni kökəldir və sənin bədəninin üçün pisdir. Bu e, B variantı ola bilər. Hamburger İkinci də has a lot of sugar in it and cook it in the oven. Onda çoxlu şəkər var və sobada bişir. Bu isə D variantı ola bilər. Tortlar, cakes. Picture D cakes has a lot of sugar. Is full of vitamins and good for your health. Çoxlu vitaminləri var və sənin sağlamlığın üçün yaxşıdır. Bu isə A variantı ola bilər. Picture A vegetables and fruits is cooked in a lot of oil and is in packages. Onda çoxlu yağva, yağ var. Ya çoxlu yağda bişirilir və paketlərə qoyulur. Bu isə C variantı uyğun gələr, chipslər. Digər dərsə nəzər salaq. Xalışma 2. Use the nouns with the given words. What should we, should we eat? Sözlərdən istifadə edin və seçin. A lot of yoxsa a little? Biz hansı qidaları yeməliyik? Daha çox və daha az? bread çörək rice düyü fruit meyvə meyvə crisps chipsi vegetable tərəvəz pasta makaron pizza pizza cheese pendir oil yağ suq suq milk süd sweet e, şirin şəkər şirniyyatlar yəni olive zeytun şugar qənd şəkər salt tuz meat et chief fat e, yağ chipsi chipsi dairy dairy də, products Süd məhsulları, cake, tortlar, chocolate, şokolad. Deməli çoxlu yeyə bilərik. Rice, düyü, fruit, meyvə, vegetable, tərəvəz, cheese, pendir, milk, süd, sup, sup, olive, zeytun, meat, et, dairy products, çoxlu yeyə bilərik. Daha digərlərini isə daha az yeyə bilərik. Məsələn, bread, çörək. E, crisps, e, pasta, pizza, oil, mi, e, sweets, sugar, salt, fat, chips, cakes, chocolate. Bunları isə little ilə uyğunlaşdırıb yaza bilərik. Digər e, çalışma üçün nəzər salın. Read and guess the meanings of the words and expressions in bold. Mətnə oxuyun, qara hərflərlə verilmiş sözlərin, ifadələrin mənalarını deyin. In the morning I always have milk and an apple for breakfast. Səhərlər mən hər zaman süd və alma ilə yeyirəm. I eat nothing until dinner. Nahara qədər heç nə yemirəm. I like to have a lot of vegetable salad and some fish or chicken for dinner. Mən e, sə, e, naharda isə daha çox tərəvəz salatı, balıq və ya və ya toyuq əti yeməyi üstünlük verirəm. Xoşlayıram. Sometimes I like to have sour fruit. Bəzən isə e, turş meyvələri yeməyi sevirəm. E, I can't eat many sweets. Çox şirniyyatlar yemirəm. It makes me fat. O məni kökəldir. Fred is 10 years old. 10 yaşlı Fred. Burada e, qara hərflərlə verilmiş makes me fat məni e, kökəltmək mənasında gedir. For breakfast I always have a lot of bread, butter and jam and have sandwiches for lunch. Səhər yeməyində mən hər zaman çox çörək, yağ və mürəbbə yeyirəm, qalənaltıda isə sənqciz yeyirəm. Sandwich yeyirəm. I always have frozen food. Həmişə dondurulmuş qidalara üstünlük verirəm. Between meals I love to have a hamburger, chips and some bitter chocolate. E, Yeməy arası isə hamburger çipsi və acı şokolad üstünlük verirəm. Sevirəm yeməyi. Crisps are my favorite. Deyərdiləciz. Çipslər mənim e, sevimlimdir. Onlar dadlıdılar. I don't like vegetables. Tərəvəzləri sevmirəm. Andrey is 12 years old. 12 yaşlı Andrey. Burada isə qara hərflərlə verilmiş sözlər. E, bitter acı, crisps çipslər, frozen donmuş E I always have a glass of juice three times a day. Mən hər zaman gündə 3 dəfə bir stəkan meyvə şirəsi içirəm. For breakfast I always also have a cheese sandwich and a cup of coffee. Bir pendir sendviçi və bir fincan kofe də içirəm. At lunch time I eat some salad and a lot of fruit. Gəlin 6-da isə Salat e, və meyvə yeyirəm. Once evening I have salty fish, a tomato or a packet of nuts. Axşamlar isə duzlu balıq, pomidor və ya qoz fındıq ləkəsi e, yeyirəm. Daniel 11 years old. E, 11 yaşlı Daniel. Burada isə qara hərflərlə verilmiş söz salty idi, duzlu mənasında. For breakfast I also have sweet cakes and hot chocolate. Səyr yeməyində mən şirin şirniyyatlar, şir tortlar və isti şokolad yeyirəm. At lunch I eat some spicy meat. P and drink cola. Gəlin 6-da bəzən ədviyatlı ət əd piroqu və e, yeyirəm və kola içirəm. I usually have a slice of meat, some potatoes and some grapes in the evenings. Axşamlar isə adətən bir dilim ət, e, kartof, bir qədər kartof və üzüm yeyirəm. Nicole 11 years old. 11 yaşlı Nicole. Burada spices sözü ədviyatlı, e, a slice of meat isə e, bir dilim ət deməkdir. E, çalışma 4. Discuss and express your opinions on. E, müzakirə edin və öz fikirlərinizi bildirin. Who likes healthy food? Kim sağlam qidanı xoşluyurdu? Burda nəzər salsaq görərdik, e, sağlam qidanı Fred xoşlayır e, və ya e, Daniel də demək olar. E, what food Andrei likes? Andrei xoşladığı yemək nə idi? Andrei's e, frozen food, bitter chocolate, crispy sandwiches və s. When Daniel likes to eat salty fish and nuts. Nə vaxt Daniel nə vaxt duzlu balıq və e, qoz fındıq ləpəsi yeyir? Burada qeyd edilir. In the evening, axşamlar. Sonra who likes to have more meat? E, daha çox əti kim xoşlayır? Nicole. Nicole a slice of meat, gün ortada meat piroqu, ət piroqu yeyir. Sonra 5-incisi, which of the young people's eating habits insan helsi? Hansı gəncin yemək vərdişləri sağlam olmayan qidalardır? Burada Andreyin qidası düzgün deyil, çünki hamburger, chipsi ə e, acı şokolad və saray xoşlayır, səndevic xoşlayır, onlar da sağlamlıq üçün zərərlidir. 5 nömrəli çalışmada isə how does it taste? Onlar necə dad verir? Chipsy tastes, chipsi dad, dad verir, salty, duzlu. Lemon tastes, limon tastes e di variantı sour, turş dad verir. Chocolate tastes, şokolad A variantı sweet, sweet, e, şokolad şirin dad verir. Coffee tastes Beta E variantı kofe e, acı dad verir, sauce tits spicy B variantı sos ədviyatlı e, dad verir. 6 nömrəli çalışmada match doctors advice to the menus according to the passage Fred menu 1, Andre menu 2, Daniel menu 3, Nicole menu 4. Uyğun olaraq həkimə verilmiş məsləhətləri uyğun olaraq ABCD olaraq 1 2 3-ə aid etməliyik. 1-ci Fredə aid olsun. E variantına baxaq. E variantı try to change, change your diet now. İndi sə öz diyetini dəyiş. Pərzinə dəyişməlisən. Eat some fruit and vegetables and eat less sugar. Bir az meyvə və tərəvəz yeməlisən, şəkəri daha az yeməlisən. Bu uyğun gələr Daniela. Üçüncüyə, menyu 3-ə uyğun gəlir. B variantında you need some dairy product in your menu. They have a lot of vitamins. Sən indi biraz da e, süd məhsulları qida menyunə cavab etməlisən. Orada çoxlu vitamin var. Bu isə Fredə uyğun gəlir. Yəni menyu birə uyğun gəlir. C variantı zero the lot of fat in meat. Ətdə çoxlu yağ var. Sometimes you should change it with fish. Sən onu bəzən balıqla da dəyişməlisən. C variantı isə Nikola uyğun gəlirdi. Çünki Nikol əti ət ət daha çox sevirdi. You need light food for lunch. Sən günəşlənildə daha yüngül yeməkləri yeməlisən. Try to eat less Sugar and sweets. Çalış ki, daha az şəkər və şirniyyat yeyəsən, bu da andreya uyğun gəlir. 7 nömrəli də isə mətni oxuyuruq və uyğun aşağıda verilmiş change b variantı, reduce c variantı, drink d variantı, get e variantı, raise f variantı, eat. Bu sözləri uyğun olaraq 1 2 3 4 5 6-ya işarələməliyik. Oxuduqca deyirəm. People have less heart problems when they F varyantı uygun gelecek. E, F varyantında eat a lot of fruit and vegetables. İnsanlar da yüreği hastalığına daha az tutulmaları için onlar çoklu meyve ve tereviz yemelidirler. You should eat at least five portions of fruit and vegetables. Edir. Gün ərzində en azından 5 e, porsiyon meyve ve tereviz yemelisin. E.g. banana, an apple, one slice of melon or pineapple or two plants. Bunlar içərisində banan, alma, bir dirim yemiş və ya da ananas və ya 2 qəhavəli ola bilər. Eating too much salt can i e variant rice your blood pressure. Çoxlu duz yemək sənin qan təzyiqini qaldıra bilər. The 75% sold in breakfast cereals, soups, sauces and ready meals. Deməli, un məhsullarının bişirilmiş yeməkləri, fürsər yeməkləri üçün bişirilmişlər, suplar, soslar və hazır yeməklərdə 75% duz olur. So we could easily 3-cüyə isə D variantı get yazacağıq get salt in our food. Beləliklə biz asanlıqla qidalarımızdan duzu ala bilərik. Meat, piece, cheese, butter, cream cakes contain much fat and we should. 4-cüyə isə B variantı reduce uyğun gələcək. Reduce bitə with which to oils. Ert piroqlarında pendir, yağ, qaymaq, tortlar E, da çoxlu yağlar olur və biz bu ona görə də yağlarımızı tərəvəz yağları ilə dəyişməliyik. Eee, sonra gəldik 5-ciyə. Eee, şəkəri Şugary Foods and Drinks to often can give to a çoxlu şəkərli qidalar və içkilər bizdə diş ağrıları yarada bilər. V 5-ciyə isə a change gələcək. When we have more sugar in many types of food, ej fiz drinks, juices, sweets, biscuits, cakes, ice creams. Deməli bizim Bizim orqanizmimizdə bir çox şəkərli e, qidalar, spirt, üzr istəyirəm, e, qazlı içkilər, e, meyvə şirələri, şirniyyatlar, peçenyalar, tortlar, dondurmalar e, yağə çevirir, şəkərləri yağə çevirir. We should 6-cıya isə C variantı uyğun gələcək. Drink about 6 to 8 glasses of water every day and even more when the weather is for Biz gün ərzində, gün ərzində 6-dan 8 stəkana qədər su içməliyik. Hətta hava isti olarsa, bunu daha çox etməliyik. We don't drink too much coffee or tea as we reduce water from our body. Bizim bədənimizə lazım olacaq suyun əvəzinə kofe və çayı çox içməməliyik. 8 nömrəli çalışmada isə design the healthy menu breakfast lunch dinner for yourself. E, siz özünüzü sağlam qidası hər gün orta nahar yeməyi üçün özünüz üçün bir cədvəl hazırlayacaqsınız. Self evaluation questions özünü qiymətləndirmə sualları. Is, is it easy to follow doctor's advice? Həkimin məsləhətini izləmək asandır? How do you keep your diet? Sən necə e, pəhrizini saxlayırsan? What is healthy for Your body bədəninin üçün sağlam olanlar nədir sənin üçün e, bu sualların da cavablarını verə bilərsiniz. Dərsimiz bu qədər. Növbəti dərslərdə görüşənədək sağ olun.